Azərbaycanda müğənni ağır qəzaya düşüb. Yeni Sabah Mansit Aza istinadən məlumat verir ki, hadisə dünən Şəmkir rayonu ərazisində baş verib. Müğənni Həbib Rzayev Şəmkirli idarə etdiyi Nissan Murano markalı avtomobildə oğlu ilə birlikdə qəzaya düşüb. Qəzada müğənninin 17 yaşlı oğlu İlkin Rzayev dünyasını dəyişib. Əlavə edək ki, qəzaya düşən müğənni Həbib Rzayev Şəmkirli qərb bölgəsinin tanınmış toy müğənnilərindən biridir. Bakının Xətai rayonunda 2 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Yeni Sabah reporta istinadən məlumat verir ki, 2 avtomobilin toqquşması nəticəsində sərnişinlər 1968-ci il təvəllüdlü Heydərova Mehriban Yavər qızı və 1963-cü il təvəllüdlü Quliyev Nazim Nəriman oğlu xəsarət alıblar. Yaralılar təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır.